Problem ondan ibarətdir ki, ölkəmizdə maaş, təqaüd və sosial müavinətlər çox aşağıdır. İnflyasiya isə sürətlənir. Ona görə də qiymət artımının əhaliyə vurduğu ziyanı maaş və pensiyaları artırmaqla qarşılamaq olmaz. Bunun üçün başqa qərarlar da verilməlidir. İşıq və qaza tətbiq edilən limitlər ləğv olunmalıdır. Vergi və gömrük rüsumları azaldılmalıdır. Qiymətlər aşağı salınmalıdır. Dərmanlarda gömrük rüsumları sıfırlanmalıdır. Gələn il üçün maaş və pensiyaların 15% artımı proqnozlaşdırılır. Dediklərimə əməl olunarsa, 15% artım əhalinin dolanışacağına çox böyük müsbət təsir edə bilər. Unikal.org saytı xəbər verir ki, bu sözləri iqtisadçı ekspert Natiq Cəfərli deyib.